Mən buranın Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev cənablarına, Mehriban xanım Əliyevə səslənirəm, Leyla xanım Əliyevə sizə səslənirəm. Xahiş edirəm ki, mənim səsimə səs verin. Mən neçə aylarla, neçə illərlə sizə məktub yazıram. Məktubda yazma səbəbim budur ki, mən bu çəkişlə ona görə sizə müraciət edirəm ki, məktuba müraciətim budur ki, bu evin tikilib başa çatdırılması üçün. Məmmətli Məhəmməd evladının müalicəsi üçün bir yaş 7 aylıqdır, serebral itişdən əziyyət çəkir. Ona kömək edilməsi üçün axırı çarəsiz qalıb. Mən Azərbaycan xalqından kömək istəyirəm. Kömək istədim. Sosial şəbəkələrdə ona kömək edilməsi üçün, yardım edilməsi üçün vəsait açıldı və xəbər saytlarında verildi. Kömək eləyənlər də var, dua eləyənlər var da var. Mən hər kəsə minnətdarlığımı bildirirəm. Çünki kimsəsiz biri üçün həyat çox çətindir. Evladı belə olan üçün çox çətindir, acınaqlıdır. Arxasında köməyi olmayan üçün həyat çox acınaqlı, çox çətindir. Çünki mənim köməyim yox, arxamda biri kömək verənim yox, qolumdan qaldıranım yox. İş üçün nə lazımdır hər yerə müraciət etmişəm. İkinci qrup özüm əlirəm. Mən Məhdi Hüseyn Eldaroğlu, Aksavaran yuxarı gözəl kəndə yaşayıram. İkinci qrup əlirəm. Məşğulluq mərkəzinin Bakıda yerləşən baş idarəsinə belə məktub yazmışam. Mənə bura iş üçün müraciət gəlsə də, təklif gəlsə də, mənə aid iş yeri olmadığını Aksavar rayon məşğulluq mərkəzinə söyləyiblər. Səhhətimə uyğun iş yeri olmadığını söyləyiblər. Yazdığım, qol çəkdiyim sözlər bu olub ki, gələcəkdə yaranarsa mütəmadi olaraq bizimlə əlaqə saxlayın. Mən indi gələcəyə ki, necə yaşayayım? Mən uşağın müalicəsi üçün sizə yazıram. Sizdən gələn məktubların cavabı siz göstəriş edirsəniz də mənə icra hakimiyyətindən, sosial müdafiə, əmək bahanə, sosial müdafiə fondundan gələn cavablar bu olub. Bizim imkan xaricindədir. Gələcəkdə yaranarsa nəzərə almanızı xahiş edirik. Mənim uşağım bugündən sabaha sağ çıxmağı bəlli deyil. O hər gecə ağlayır. Bir insan hər gün ağlamaqla bu körpə uşağın ürəyi nədir ki, bu ağlamağa dözsün. Bu Aksava rayon icra hakimiyyəti məktub gəlsə də, göstəriş verilsə də, mənə sənin uşağına birdən-birə 20 min, 10 min pul yoxdur ki, bunu ayıraq sizə köməklik edək. Bu evin tikili başa çatdırılmasında köməklik göstərək. Köməklik eləyək, yardım eləyək. Bizdə belə vəsait yoxdur. Mən bir şey başa düşmürəm, cənab prezidentim. Bu icra hakimiyyəti nə üçün yaranıb? Bunun səlahiyyəti nədir? Bunların vəzifə borcu, xidməti nədir? Axı bunlar nəyə baxır? Məni kimi acınaqlı vəziyyətdə yaşayan vətəndaşın bu üçün də problemi həllini tapmırsa, bunlar nəyə məqsədə addım atır? Mən keçən dərsə müraciət elədiyim üçün mənə hədə qorxu gəldilər icra hakimiyyətinə, tutqun ilə hədələdilər. Mən bir şey başa düşmürəm. Sizə müraciət edəni hədələyirlərmi? Tutqun ilə mi qorxudurlar? Axı mən sizə heç nə demirəm. Sizdən kömək üçün, mənə kömək olunması üçün müraciət edirəm. İndi cənab prezidentim, mən bu çəkilişlə vasitəsilə sizə müraciət edirəm ki, mənə köməklik edilsin. Özüm ikinci qrup əlirəm. 130 manat pensiya ilə mən necə dolanım? Pensiyamın qalxmama səbəbi iş stajım yoxdur. İş verən yoxdur ki, stajım olsun. Pensiya qalxması o qədər də mənə təsir eləmir, məni kimi təsir eləmir, stajı olmayanlara təsir eləmir. Çünki stajım yoxdur. Allah sizə razı olsun, indi minimum pensiyalar 200 manata qalxmağını vurğulamışsınız. İndi mənə aid olacaq, mənə aid olmayacağı bilinmir, bəlli deyil. Hər şeyi Allah bilər. Mən sizdən xahiş edirəm, cənab prezidentim. İlham Əliyev, Mehriban xanım Əliyeva, Leyla xanım Əliyeva. Sizdən xahiş edirəm, mənə köməklik edilsin. Heydər Əliyev fonduna məktub yazıram, cavab gəlmir uşağın müalicəsi üçün. Mənim uşağım ölümcül vəziyyətdədir. Mənim uşağım bugündən sabaha sağ çıxacağı bəlli deyil. Mənə gələcəkdə yaranasa köməklik olunacaq söyləyir. Mən sizdən xahiş edirəm. Mən ikinci qrup əlirəm. Heç yerdə iş tapıb işləyə bilmirəm. Səhhətimə uyğun yunul bir işlə təmin ola bilmirəm. Mütəmadi olaraq məşğulluq mərkəzinə əlaqə saxlamağınız tövsiyə olunur deyilir. Mən sizdən xahiş edirəm, bu evin tikili başa çatdırılması üçün, evladımın müalicə olunması üçün, cənab prezidentim, mənə kömək eləyin, mənə yardım, dəstək göstərin. Mən sizdən kömək və yardım istəyirəm və mənə səsimə səs verməyinizi və sizdən mənə kömək göstərilməsini mən sizdən, cənab prezident, xahiş edirəm və bu dəstəyi də əlinizdən gəlməyə əsirgəməyinizi xahiş edirəm. Əlinizdən gələni mənim üçün eləyin, çox xahiş edirəm.